Salam əziz dostlar, qəzanız mübarək, neçə vaxtdan bəri gözlədiyimiz lazım gəlib çıxdı. Qəhrəman ordumuz, iki dəskərlərimiz düşmənin burnunu əzirlər. Bu millət yenidən doğulur. Bu da bizim qurtuluş savaşımızdır. Hər bir doğuş ağrılı olduğu kimi ağrımız var, şəhidlərimiz var, valideynlərinə, ailələrinə baş sağlığı veririk, yerləri cənnətli olsun. Amma bilirəm ki, bu şəhidlərin anaları, ataları qürur içindədirlər. Çünki igidlər vətən uğrunda can verirlər. Himnimizdə böyük Əhməd Cavadın dediyi kimi, səndən ötürü can verməyə cümlə hazırız. Səndən ötürü qan tökməyə, düşmənin qanını tökməyə cümlə qadir isə. Bizim də bu düşmən qanı tökməyimiz, qadir olmağımız bütün dünyanı təşvişə salıb. BMT 26 ildən sonra birdən-birə yığıncaq elan edir, birdən-birə Azərbaycan yadına düşür və yığıncağın sonunda müzakirələrin nəticəsində belə qərara gəlirlər ki, amanın günüdür, müharibəni saxlayın, qan salmayın, savaşmayın. Fransa təşvişə düşüb birdən-birə öz problemləri başından aşır. Etirazçıları elə dünən küçələrdən yığışdıra biliblər. Biz Fransız futbol komandasına bağırıq, orada bir Fransız tapa bilmirik. Bu Macronun dərdi nə imiş? Nə üçün Fransa Ermənistanla belə dostluq nümayiş etdirir? Biz axı Fransız xalqına nə edəmişik? Tarixdə Fransızlarla hansı ixtilafımız olub? Bu təşviş hardandır? Nə üçün bizi durub saxlamaq istəyirlər? Bizim ordumuzun bugün müzəffər olduğunu görüb belə qorxuya düşüblər. Çünki onlar anlayırlar ki, bu savaşda qalib biz olacağıq. Və bilirlər ki, son min ildə bütün bu coğrafiyanın söz sahibi, qüdrət sahibi Azərbaycan türkləri olub və bu türklər yenidən dirçəlirlər. Dost, can, qardaş Türkiyədə bugün yanımızdadır. Bugün Trabzonda, İstanbulda, Ankarada, Bursa'da, hər yerdə ən yüksək binaların, qüllələrin üzərində Azərbaycan bayrağı dalğalanır. Bütün dünya bu birliyi görüb, təşvişə düşür. Bu savaşın, bu müharibənin özəlliyi təkcə bizim torpaqlarımızı azad etməyimiz deyil. Qüdrətimizi bütün dünyaya nümayiş etdirməyimiz deyil. Dostumuzu və düşmənimizi tanımağımızdır. Qardaşlar, bacılar, baxın, Rusiya bütün telekanallardan bizim əleyhimizə təbliğat gedir. Mən elə bilirdim ki, Rusiya demokratları, liberal düşüncəli insanları haqq ədalət tərəfindədirlər. Deyilmiş. Doj telekanalından, Radio Echo Moskvı bütün gün Azərbaycanın əleyhinə ən demokrat tanıdığım insanlar başlayıblar təbliğat aparmağa, Ermənistan tərəfindən danışmağa. Rusiya telekanallarından biri bildiyiniz ki, bizim dövlət başçısını və Paşinyanı efirə dəvət elədilər. Dövlət başçımızın çıxışını gördünüz. Bu, əslində ermənilərə bir tokat, yəni bir şillə idi, amma Paşinyanın o cılız, o komik çıxışı da əslində bizi çox güldürdü. Paşinyan yenə də başladı Osmanlı İmperiyasındakı soyqırımından danışmağa. 100 il keçib üstündən hansı Osmanlı soyqırımından danışır məlum deyil. İşğalçısız sizi öz torpağımızdan qovuruq. Bugün Qarabağ savaşından danışmaq əvəzinə 100 il bundan əvvələ yenə də yazıq, məzlum xalq olduğunu dünyaya nümayiş etdirməyə çalışdı bu cılız Paşinyan öz yanlış danışığı ilə. O adam deyilsin danışmağı da bacarmır. Amma soyqırımı harda olub ki? Baxın, bugün ermənilər Soçidə, Pitsundada, Qaqrada, Adlerdə, Suriyada, Liviyada, Kaliforniyada, Fransada hər yerdə ermənilər var. Bu soyqırımı olubsa, bu qədər erməni hardan yayılırlar dünyaya? Qaçıblar vaxtı ilə Türkün qüdrətinin önündən və bugün də qorxudadırlar. Bilirlər ki, Türk qüdrəti onları işğal etdiyi torpaqlardan süpürüyüb atacaq. Burunlarını əzəcək. Rusiya bütün günü Azərbaycanın əleyhinə təbliğat aparır. Bütün günü bu müharibənin dayanmağını istəyir. Silah ötürür Ermənistana. Durmadan tanklar, toplar göndərir Ermənistana. Amma Gürcüstan üzərinə keçir də bilmir. Gürcüstan həm quru yolunu bağlayıb, həm də hava yolunu bağlayıb. Biz Şah Abbasın, Şah İsmayılın, Ağa Məhəmməd Şah Qacarın, Nadir Afşar, Nadir Şah, Böyük Nadir Şahın, Uzun Həsənin, bütün Alparslanın böyük sərkərdələrin nəvə nəticələri və biz yenidən dirçəlirik. Qorxu içindədir bütün dünya, amma
heç də xeyri yoxdur. Zəfər bizimlədir, ordumuz müzəffər olacaq. Əziz dostlar, qardaşlar, bacılar, necə ki bugün iki ay ulduzlu mübarək bayraq yanaşı dalğalanır, iki böyük kəlam da yenə də əbədi olaraq yanaşı səslənir. Bir millət, iki devlet. Bir de ne mutlu Türk'üm diyene.